Hər kəs salamlayıram. Bu gün sizə dişin ən üst təbəqəsi olan mina quruluşu haqqında qısa məlumat verim. Mina hüceyrəsi, çansızsa, insan orqazmında ən sərt toxumaya malikdir. Minaya bu sərtliyi verən onun tərkibində olan qeyruzum maddələrdir, yəni inorganik qismdir ki, bu da 96% təşkil edir. E bununla əlavə mina tərkibində 1-2 faiz üzün maddələrdə mövcuddur ki, bu minaya seçici keçiricilik verir. Bir membran kimi seçicilik verir ki, bəzi maddələr difuzion yolu ilə minanın içinə daxil ola bilərlər. Bundan əlavə mina tərkibində 4 faizdə su təşkil edir. Ümumiyyətlə mina çürük, aşınma hər hansı bir səbəbdən tamlığı pozularsa regenerasiya, yəni yenidən bərpa olunmur. Ə ancaq mina da remineralizasiya prosesi baş verə bilər. Bu da dediyimiz kimi mina tərkibində olan üzün maddələrin hesabına olur ki, içürcənin tərkibində olan bir sıra maddələr bura çökərək reminerallaşmanı bərpə edir. Remineralizasiya nə demədir? Re yenidən mineralizasiya, yəni yenidən minerallaşma.